Bir süjetimiz var, ona tamaşa eləyək. Sevgi, azadlıq, cəsarət, düzgünlük, zənginlik, sağlamlıq və digər dəyərlərimiz bizim həyatımızın istiqamətini təyin edən başlıca faktorlardır. Öz dəyərlərinin fərqində olan insanlar həyatda daha uğurlu və məhsuldardırlar. Həyatda ən çox nəyə dəyər verdiyimizi dəqiqləşdirmək, ən yüksək dəyərlərimizi seçmək, sonra da həyatımızı o dəyərlərə görə yaşamaq bizi həyat məmnuniyyətinin ən dərin qatlarına qovuşdurar. Bir işi olan həvəsimizə və davranışlarımıza təsir edən dəyərlərimiz eyni zamanda qərarlarımızı da formalaşdırır. Dəyərlər mütləq var və ya mütləq yox olan bir şey deyirlər. Onlar güclü, daha güclü, ən güclü, zəif, daha zəif, ən zəif ola bilirlər. Bəzi insanlarda güclü olan dəyərlər, bəzilərində daha zəif ola bilirlər. Nə bizim üçün önəmlidirsə, o bizim üçün dəyərlidir. Məsələn, bir şəxsdə zənginlik çox güclü bir dəyər olduqda, o adam iş dünyası, karyera və pul haqqında geniş anlayışlara sahib olacaq. Bu istiqamətdə öyrənəcək, zəngin insanların fikirlərinə önəm verəcək, davranışlarını buna görə nizamlayacaq. Əsas dəyəri sağlamlıq olan insanın həyat yolu da bu yöndə olacaq. Düzgün qidalanma reseptləri, fiziki hərəkətlər və pəhriz proqramları onun düşüncələrinin böyük bir qisminə hakim olacaq. Bir sözlə, həyat qayəsi sağlamlıq olan şəxs sağlamlıq barədə geniş fəlsəfəyə malik olacaq. Dürüstlük kimi bir dəyəri çox zəif insanın tez-tez yalan danışması, sözünə sadiq qalmaması və bu məsələyə önəm verməməsi başa düşüləndir. Eyni zamanda artıq çəkidən əziyyət çəkən bir şəxsin sağlamlıq haqqında danışmağa çox geniş fikirləri olmaya bilər. İnsan nəyə dəyər verirsə, onu düşünür. Onu əldə etməyin yollarını axtarır. Onun haqqında bacardıqca çox şey öyrənməyə çalışır. Dəyərlərinin nə olduğunu dəqiqləşdirməyən insanlar qarışıq həyat yaşayırlar. Həyatlarında nəyin önəmli olduğunu bilməyənlər üçün qərar vermək bir növ işgəncəyə çevrilər. Cəmiyyətdə ən çox hörmət olunan, qibdə olunan şəxslər kimlərdir? Sahib olduqları dəyərləri dəqiq bilən, onlara həqiqətən sahib çıxan, onları açıqlayan, onlara görə davranan, onlarla yaşayanlardır. Həyatın bəzi sahələrində iki müxtəlif dəyərin bir-biri ilə ziddiyyətinə də rast gəlirik və bu dəyərlər uzlaşmadıqda insan streslə üzləşir. Sağlamlıq və dostluq dəyərləri çox güclü olan bir şəxs düşünün. Əgər bu şəxsin yeyib içməyi çox sevən yaxın dostları varsa və onlarla tez-tez görüşürlərsə, dəyər ziddiyyəti mütləq ortaya çıxar. İçkinin sağlamlığa böyük düşmən olduğuna inanan adam dostlarından da ayrıla bilmirsə, münasibətlərində sıxıntı yaranacaq. Həm dadlı yeməkləri sevən, həm də normal çəkiyə malik olmaq istəyən biri də seçim qarşısındadır və daxili narahatlıqları onu həyat məmnuniyyətindən uzaqlaşdırır. Həyatımızdakı bütün sıxıntıların kökündə dəyər ziddiyyətləri dayanır. Əgər həyat məmnuniyyətinə qovuşmaq istəyiriksə, dəyərlərimizi dəqiqləşdirməyi, uzlaşdırmağı və dəyişdirməyi bacarmalıyıq. Bunu birlikdə öyrənəcəyik.